87 yaşına 2 ay qalmış, televiziyada özü haqqında verişə baxarkən keçinən Azərbaycan və Talış mahnılarının əvəzsiz ifaçısı Lənkəranlı Züleyxa Rəhimi. Həbsxanalardan, uşaq evlərindən tutmuş, cəbhə bölgələrinə kimi təmənnasız konsertlər vermiş müğənni. Əmək haqqını müdafiə fonduna keçirmiş müğənni. 20 il müəmmalı şəkildə unudulan müğənni. Azərbaycanın ən tanınmış xanəndələri ilə səhnə bölüşən Talış qızı. Misilsiz xidmətləri olsa da, heç bir təltifə layiq görülməyən Züleyxa Rəhimi. 1 iyul 1937-ci ildə anadan olmuş Züleyxa Rəhiminin atası Abuzər Rəhimov və anası Mina Rəhimova Lənkəran rayonunun Kusə kəndində boya-başa çatıblar. Ailə gənc yaşlarında Bakının Suraxanı kəndinə köçüb. Atası 62, anası isə atasından 30 il sonra 87 yaşında dünyasını dəyişib. Atası neft mədənlərində işləyib. Züleyxanın 2 qardaşı və 1 bacısı olub. Onlar hamısı Suraxanı rayonundakı 88 saylı məktəbdə təhsil alıblar. Züleyxa 18 yaşında olanda valideynlərinin təkidi ilə həmyerlisi Salman Seyfullayevlə ailə həyatı qurub və qısa müddətdən sonra həyat yoldaşından ayrılıb. Bu evlilikdən onun bir oğlu və həmin oğlunun isə 3 övladı olmuşdu. Ən kiçik nəvəsi 36 yaşındadır. 32 yaşından Züleyxa Rəhimi həmişə arzusunda, həsrətində olduğu musiqi dünyasına qədəm qoydu. Mən, 1969-cu ildə Asəf Zeynallı adına musiqi məktəbinə daxil olub. Muğam və xalq mahnıları ixtisasına yerlənmiş və 1974-cü ildə bu təhsil ocağını uğurla bitirərək Baba Salahov adına Azərbaycan Dövlət Araz Xalq Çalğı Alətləri Ansamblında işləməyə göndərilmişdi. Züleyxa Rəhimi eyni zamanda Azərbaycan Dövlət Filarmoniyasının Hacı Məmmədovun rəhbərliyi etdiyi Xalq Çalğı Alətləri və Astri Radionun salisti, 1988-ci ildən isə Kürdəxanı Mədəniyyət Evinin nəzdindəki Profesor Vamik Məmmədəliyevin rəhbərliyi ilə yaradılmış Bahar Xalq Çalğı Alətinin bədi, rəhbəri və metodisti kimi fəaliyyət göstərmişdir. Züleyxa Rəhimi əsas iş yeri ilə bərabər Bakı şəhərinin bir çox orta təhsil və peşə məktəblərdə musiqi müəllimi kimi də fəaliyyət göstərmişdir. Bugün onun çox çətinliklə bərpa olunmuş bir çox xalq və bəstəkar mahnılarını isə YouTube platformasında və sosial şəbəkələrdə tapmaq olar. Əfsuslar olsun ki, Züleyxa Rəhimi uzun müddət, 20 il ərzində çoxlarının diqqətindən kənar olmuş, tədricən unudulmuşdu. Uzun illərdən bəri apardığımız gərgin axtarışlar nəticəsində onu tapıb, barəsində bir neçə canlı efirlər və reportajlar hazırladıq. Son vaxtlara qədər fiziki və mənəvi durumu xeyli sağlam olan 87 yaşlı Züleyxa xanımın bir neçə ay öncə qəfildən xəstələnmiş və 2024-cü il, aprelin 26-sında dünyasını dəyişmişdi. Lakin o son günəcən ruhdan düşmədi. Nə qədər ağır cismani durumda olsa da bizimlə birgə oxudu. O, rəsmən xalq artisti adı almasa da, xalqının sevimli xanəndəsi kimi daim xalqının qəlbində yaşayacaqdı. Təəssüf ki, onun özünün və Bakı Şəhər Mədəniyyət İdarəsinin bir neçə dəfə rəhbərliyə ona fəxri ad verilməsi ilə bağlı müraciətləri məmalı şəkildə itmiş və dəyərli sənətkara heç bir fəxri ad verilməmişdir.